20 yanvar şəhidlərdir və Qarabağ şəhidlərdir. Biz 30 il bundan qabaq hərəkatı başlayanda hansı şuarla başlamışdır? Əvvəl başladıq Qarabağla, sonra da Milli Azadlıq hərəkatı ilə. Deməli, o hərəkat, Milli Dirçəliş günündən başlayan, 30 il bundan qabaq başlayan hərəkat xeyli qurbanlarla nəticələnib və bu qurbanların sayəsində dövlət müstəqilliyimizlə nəticələnib. Ona görə də biz qədirbilənlik eləyib, istədik ki, bu hərəkatın 30 illiyində məhz Azərbaycanın dövlət müstəqilliyinə nail olmaq üçün canından keçmiş şəhidləri ya xatirəsini yad eləyək və Qarabağ üçün savaşda bir vicdansızlıq da eləyiblər. Yaxşı yadıma düşdü, onu mən hər zaman düşünürdüm ki, deməyim lazımdır. Şəhidlər xiyabanında ağacları elə sıra ilə sıx əkiblər ki, Qarabağ şəhidləri görünməz olub. Çoxları bugünkü gənc nəsil bilmir ki, oradan mindən artıq Qarabağ şəhidi var. Siz nə vaxt Mən onu bir neçə ildə hiss eləmişəm, bir dəfə də danışmışam, amma bu dəfə mənim diqqətimi cəlb elədi ki, deməli, bayraq, demək bundan əvvəl 15 sentyabrda biz axırıncı dəfə orada olmuşuq, bayraq günündə bizim gənclər getmişdi. 15 sentyabrda mənim diqqətimi cəlb elədi və qərara gəldim ki, bu barədə yeri düşəndə danışım. İndi yeri düşdü, o barədə danışıram ki, orada ağaclardan çəpər çəkiblər və elə vəziyyət yaradıblar ki, demək, yuxarıda və aşağıda o şəhidlər xiyabanından Minlərlə şəhid məzarı var, Qarabağ şəhidlərini, siz bilirsiniz. Yəni ki, müvafiq dövlət qurumları reaksiya edirlər. Bəli, onu gizlədiblər. İndi mən nəyə gəlirəm, sualınızı unutmamışam. Deməli, bu adamlar üçün o insanlar müqəddəs deyil. Siz heç görmüşsünüz Yeni Azərbaycan Partiyasını, nə zamansa şəhidlər xiyabanına gedən görmüşsünüz. Nə olub bəyə? Bu ölkə bizimdir. Necə olur? Bunun dərdi bizimdir. Nefti, sərvəti bunlarındır. O nefti, o sərvəti, o milyardları yiyəndə, heç olmasa ildə bir dəfə də gedin orada, Allah rəhmət eləsin, sizin sayənizdə biz bu haram malı yirik, deyin də, heç olmasa. Demirlər axı, özlərinə müqəddəs saymırlar onları. Ona görə birincisi bu məsələ var. Onlar bizi başa düşmürlər ki, bu şəhidləri nə olub, 2-3 aydan bir gəlib ziyarət edirlər, nə məsələdir bu, anlamırlar. Bizim yerimizdə özlərini hiss eləmirlər, bizim duyduğumuzu duymurlar. İki, müxalifətin hər hansı niyyətlə olursa olsun, kütləvi şəkildə bir yerə toplanmasına imkan vermirlər. Bizə niyə ofis vermirlər? Niyə mən evimdə sizə açıqlama verməliyəm? Böyük bir partiyayım. Niyə görə mənim ofis izarə eləmək imkanım olmamalıdır? Bütün baskılar hamısı ona görədir ki, sərbəst toplaşma azadlığı alınıb, media azadlığı alınıb, toplaşmağa, ofis idarə eləməyə imkan vermirlər. Nədən ötürün? Müxalifəti de facto məhv eləsinlər. Onlar deyirlər ki, Ərkəlimliyə AXCP-yə vermişdi, getmədilər. Onlar o fikirdə deyirlər. Mərkəzdən kənarda bir ofis vermiş. Boş söhbətdir. O zaman 2005-ci ildə bizim ofisimizi alanda, onlar bizə elə bir yerdə ofis təklif elədilər ki, bilirsiniz o məşhur rəvayət vardı, hamısını danışmaq istəmirəm, deyin ki, vermirəm də. Deməli, bizə elə bir deməli zavod ərazisində ofis təklif eləmişlər ki, oranın kanalizasiyası yoxdur. Necə bəs elədik? Kanalizasiyası olmayan yerdə. Deməli, biz necə gedib ofis qura bilərdik? Onu haşiyyə ilə çıxaq, amma söhbətimiz qırılmasın. Buyurun. Deməli, ikinci əsas niyyət və əsas niyyət o idi ki, şəhidlər xiyabanı artıq müxalifətin, demokratik qüvvələrin, bu Rəsulzadə Elçibəy yolunda olan adamlardır bura gələnlər, o cümhuriyyət yolçulardır bura gələnlər, onların üzünə qapansın. Bugün bilirsiniz məhkəmədə nə çıxdı ortalığa? Turist məsələsi. Bəli. O haqdan çıxdı, onu kim dedi? Biabırçılıq mənim inzibati hüquq pozma haqqında güya, deməli, hüquq pozmanı törətməyim haqqında protokolu tərtib eləmiş mayor. Səbahi rayon polis idarəsindəki mayor. Deməli, Səbahi rayon polis idarəsindəki o mayor ki, o protokolu tərtib eləmişdi. İndi işte vəkilin Fuad Ağayev familiyasının adını dəqiq bilir. Mən adını familiyasını bilmirəm. Deməli, məhkəmədə bu gün açıq dedi. Biz ona deməli, tələb elədik. Vəkilin və mən ki, hansı dövlət tədbiridir? Hansı vaxt indi axı arxada qalıb da 17 noyabrdan 2 gün keçib. İndi göstərməlidirlər axı bu Azərtaj məlumat yaymalıdır axı ki, turist. Hansı dövlət tədbiri olub. Adam səmimi şəkildə dedi ki, turistlər ölkəmizə gələn turistlər. Turistlər ölkəmizə 365 gün gəlirlər. Deməli, şəhidlər xiyabanını millətin üzünə bağlamağa 365 gün bəhanə var. Bunu eləmək istəyirdilər və açıq ona görə biz ondan razılaşmadıq. Yəni, şəhidlər xiyabanını millətin üzünə bağlamaq başqa bir bizi mərhələyə keçirmək idi. Bizi məhz Şimali Koreya, Türkmənistan mərhələsinə keçirmək idi ki, daha heç bir şey qalmasın. Ona doğru artıq addımlar atırırdı, istəyirsiniz. Yaranacaq mı Azərbaycanda Şimali Koreya və Türkmənistan? Yaranmayacaq. Əminəm yaranmayacaq. Bilirsiniz niyə görə? Məhz həmin o hərəkatın hesabına ki, bax, bu gün 30 illiyi biz qeyd eləmək istəyirdik, qoymadılar. Amma ümid edirəm, mən sizlə bizim vətəndaşlarımız ən az sosial şəbəkələrdə o günləri xatırlayıblar, deməli, qoymayıblar unudulmağa. Deməli, həmin o 17 noyabrda başlanan meydan hərəkatın Azərbaycana 100 minlərlə vətəndaş qazandırdı.
nə mənada vətəndaş qazandırdı? Onlar əvvəlcədən də insan idilər, Sovet Sosialist Respublikasının vətəndaşı idilər. Amma onlar milli özünü dərki o meydanda qazandılar. Aynen. Demokratiyanın söz demək haqqını qazandılar və 25 ildir ki sülalə hakimiyyəti o kəsimi əzə-əzə, qıra-qıra, didərgin sala-sala gəlir, satın ala-ala gəlir, tükənmir. Amma nəsil dəyişdi gedirdi, ölkədən tərk edənlərin sayı çoxalır. Hətta biri yazmış ki, məsələn, 17 noyabrdan sonra ölkədən gedənlərin sayı artacaq, hətta cəhbəsilən imkanları daha çox artacaq. Bu fikirləri siz nəzərə alırsınız, yəni deməli, partidən gedənlər ola bilər deməli, xaricə. Natiq bəy, iki məqam var bu sualınızdan. Bir, deməli, orada əlbəttə ki, bizim bu qədər 25 ildə sıxma boğmalar, ən az bioloji ömür, sıralarımız seyrəli bu hərəkatdan qalma, nə qədər adam mühacirətə gəlməyə məcbur olub, mövqeyin dəyişib satılan, sınan da olub, yorulub, xəstələnib sıradan çıxan da var. Amma yeni nəsil gəlir axı. Bugünkü gənclik kimi seçir ki? Bugünkü gənclik yenə də həmin yolu seçir də. Bugün gəlin, onların da önlərini, bizim də bu seçdiyimiz yolu rəhbərlərini. Belə təmtana qarşılayanlar da var da. Bu tərəfində fikirləşirsiniz, deyəlisiniz. Natiq bəy, siz deməli sərbəstsiniz. Deməli, suallarınızı, mənim cavabımı gözləmədən verməkdə, mən də sərbəstdən sualını axıra çatdırmaqdan cavabını. Deməli, yəqin başa düşdüm mənə. Əlbəttə, mən bilirəm ki, əslində mövqeyimi gücləndirəcək sizin sualınız. Amma onu vurgulamaq istəyirəm ki, bugünkü gənclik Rəsulzadə yolunu seçir, Elçivə yolunu seçir və deməli, bugünkü gənclik elə belə deyil ki, demək, bu yolu seçir. Onlar dərk edirlər bu milli vəzifələri. Ona görə bizim sıralarımız tükənməyəcək və bugünkü hadisədə göstərdi ki, yer gəlmişkən, mən fürsətdən istifadə edib ilk təmasımdır mən sosial şəbəkələrlə, mətbuatla bütün soydaşlarıma təşəkkür eləmək istəyirəm. Mən bütün məlumatlarla tanış deyiləm, amma məhkəmədən çıxıb evə gəlincə artıq mənə məlumatlar veriblər ki, xalqın ən müxtəlif təbəqələrindən, müxalifət partiyalarından, vətəndaş cəmiyyətindən, hüquq müdafiəçilərindən, siyasi fəallardan, bloqerlərdən, partiyadaşlarımdan, Milli Şuradakı həmkarlarımdan, demokratik düşərcədən hamı bacardığı qədər dəstəyini ifadə edib bu iki gündə mənə. Onların hamısına təşəkkür edirəm. Əlbəttə ki, dünya mətbuatının Washington Post kimi, New York Times kimi, Associated Press kimi, Washington Post kimi və onlarla başqa adını çəkmədiyimiz mətbuat orqanlarının göstərdiyi diqqət, beynəlxalq təşkilatların göstərdiyi diqqət, bunlar hamısı təqdir olmasıdır və bugünkü nəticə həm də bütün bunların hamısının nəticəsidir ki, bugün mən evdən sizə açıqlama verirəm. Bəli. Amma hər halda fürsətdən istifadə edib bu işdə rolu olan hər kəsə öz təşəkkürümü bildirirəm və sizin sualınızı unutmamışam, qayıdıram oraya. Buyurun. Natiq bəy, rus blogerinin məsələsi ilə qarşılaşması, Qasanov. Əvvəla burada bir məqam var ki, onu etiraf edirəm ki, Azərbaycanda aparılan siyasətin informasiya mühiti dağıdıldığına görə milli informasiya mühiti yoxdur ölkədə. Televiziyalar məhv olub və ona görə də əhalinin müəyyən bir hissəsi, daha çox hissəsi Türkiyə telekanallarının təsiri altındadır, az bir hissəsi Rusiya telekanallarının və informasiya mühitinin təsiri altındadır. Bir qisim də var ki, 3-5%-də onlar Avropa və dünya ilə demək olar ki, informasiya mübadiləsinin içindədirlər. Beləliklə, birinci biz bunu qəbul edirik ki, Azərbaycanın özünün müstəqil informasiya mühiti, azad informasiya mühiti olmadığına görə, o cümlədən Rusiya mediasının təsirində olan bizim bir neçə yüz min vətəndaşımız var və hökumətin apardığı xüsusilə siyasətçi var. Azərbaycanda indi fəxrlə deyirlər ki, müstəqil Azərbaycanda Rus bölmələrində təhsil alanların sayı Sovet Azərbaycanından çoxdur. Bax, bu siyasəti kim aparır? İlham Əliyev aparır, onun ailəsi aparır, birbaşa hakim düşərcə aparır. Bu siyasətin nəticəsində yüz minlərlə ölkə vətəndaşı formalaşıb ki, onlar Azərbaycan dilli mətbuatın əhatə dairəsində deyirlər. Onlar bütün məlumatları, çox təəssüf ki, deməli, Rusiya deməli, informasiya məkanından. Onlarla bir məkandadırlar. Bu birinci obyektiv tərəfidir bu məsələnin. Bu bizi narahat eləməlidir, bu hissəsi. Amma başqa bir hissə var ki, xüsusən qeyri-siyasi olanda, blogerdə, deyək ki, müğənnidə, şov biznesdə, indi bu biraz fərqli sahədir bu Hüseyin Həsənovun sahəsi. Bunlara münasibətdə müəyyən bir dar çərçivə insanlar olur ki, onlar fanatikcəsinə yanaşırlar. Xüsusən sonra mən eşitdim ki, burada müşafat söhbəti də var imiş. Deyəsən, telefon və s. vəz olunmuş. Ona görə də müəyyən sayda o fan klubun toplanması böyük problemin, icebergin görünən üzü kimi bizi narahat eləməlidir.
bizim milli mətbuat məkanımızın məhvi kimi. O kontekstdə bizi narahat eləməlidir. Yüz minlərlə vətəndaşımızın bizim Azərbaycan dilli medianın, sosial şəbəkələrin əhatə dairəsindən kənar olması bizi narahat eləməlidir. Amma ayrı-ayrı blogerin və sosial şəbəkə fəalının və o cümlədən show business əhlinin, kiçik fan klublarının olmasına da dözümlü yanaşmaq lazım. Normal. Polisdə necə davranılsın? Polisdə mən qanunsuz bir münasibət görmədim. Bunu mən xüsusi olaraq vurğulayım ki, məhkəmənin qarşısındakı qısa çıxışım oldu, orada da vurğuladım. Deməli, polis bugün qanunsuz işlərə cəlb olunur, amma onu siyasi rəhbərliyi cəlb edir. Polis hərbiləşmiş xidmət növüdür, orada əmrlər yerinə yetirilir. Ona görə də polis, məsələn, qanunsuz işi nə oldu bu hadisə zamanı? Bizim qarşımızı kəsdi, 17 noyabrda biz ziyarət edə bilmədi. Bu qanunsuz idi. Niyə onu elədi? Çünki rəisləri onlara göstəriş vermişlər. Amma şəxsən özümə münasibətdə heç bir qanunsuz münasibət görmüşəm. Sərdə durdum, 2 gün. Yox, 2 gün ərzində heç bir qanunsuz, nə zabit heyətindən, nə şəxsi heyətdən, heç bir qanunsuz münasibət görmüşəm. Ailəmizlə əlaqə saxlayabilirsinizmi? Ha, o artıq onların iradəsində deyil. Deməli, mənim çatan ki, məhkəmədə mən bu məsələni qaldırdım. Prosessual hüquqlarım pozuldu. Mən evimə zəng eləyə bilmədim, telefonum dərhal, mənə heç bir ittiham irəli sürülmür, telefonum əlimdən alınır. Niyə? Mən cinayətkaram bu. Vəkillə əlaqə saxlaya bilmədim. Mən nə ailəmlə əlaqə saxlaya bildim, nə telefondan istifadə edə bildim, nə vəkilimlə əlaqə saxlaya bildim. Polis rəisindən yazılı ərizə yazdım ki, mənim vəkilim var, mən vəkil axtarmayacaq. Mənim artıq vəkilim var. Mən bir neçə ay bundan qabaq Fuad Ağayevlə deməli müqavilə bağlamışam, orada yeri var Fuad Ağayevin. Gecə, gündüz, tutqan istənilən vaxtında o məni müdafiə edə bilər. Mən yazılı müraciət elədim ki, vəkilimin iştirakı təmin olunsun, edilmədi. Bu prosessual pozuntular artıq açığı o polis nəfərini görəcək iş deyil. Sizlə qarşı görülən bu etiraza 2500 manatın bağlı, hansı tələblə görəcəksiniz? Şübhəsiz ki, şikayət eləyəcəm, mən onu ödəməyə hazırlaşmıram. Apellyasiya məhkəməsinə verəcəm, ali məhkəməyə verəcəm, ondan sonra Avropa məhkəməsinə müraciət eləyəcəm. Məni 2 gün qanunsuz saxlayıblar, sonra da qanunsuz şəkildə 2500 manatadır şəhidləri ziyarət eləmək. Bu nə biabırçılıqdır? Mən nə eləmişəm? Şəhidləri ziyarət eləmək istəmişəm. Hə, o başqa məsələ ki, məsələn formal tərəfi budur. Bunlar ona nail olmaq istəyirdilərsə ki, artıq cəbhəçiləri, hətta partiyanın sədrini də həbs eləyəcəyik və cəmiyyətə mesaj verəcəyik ki, artıq şəhidlər xiyabanında sizin üzünüzə bağlandı, alınmadı və alınmayacaq. Mən elə məhkəmədən çıxan kimi də dedim, növbəti Allah qoysa, hansı deməli tarixi gün olacaqsa, yenə də biz gedəcəyik, şəhidlər xiyabanını heç kim millətin üzünə bağlaya bilməz. Bu yolda gərəkirsə, yeni-yeni həbslər olar. Aynen, burada bir sual çıxır ortalığa. Adətən sizə qarşı irəli sürən ittiham, həm də 2 ay həbs nəzər tuturdu. Bəli. Məhkəmələr adətən bu ittihamı götürdü 2 ay. Niyə Əli Kərimliyə cərimə cəzası çəkildi? Bu sual aktualdır, hər halda sual verilir. Əlbəttə, əlbəttə. Nədir? Nadiq bəy, mən özümü tam hazırlamışdım, özü də məhz 2 aya. Deməli, vəkilimə orada tez imkan tapdım, böyük bir siyahı da yazdım ki, deməli, ailəmə çatdırarsan ki, mənə taxçı nələr gətirilsin, paltar və s. baxımdan orada birisi o 2 gün saxlanma yerində heç bir imkan yoxdur. Mən ona görə, mən artıq hətta demək, hazırlığımı da görmüşdüm vəkilin vasitəsilə ki, mən gedirəm yəqin buradan artıq Binəqədi təcridxanasına, orada azı bir ay, bəlkə də 2 ay deməli, demək orada mən saxlanacam. Amma mən çıxandan sonra baxdım, gördüm ki, elə bir rezonans yaranıb ki, bəs mən niyə görə sizin yayımdan istifadə edib hər kəsə buradan təşəkkürümü bildirdim. Deməli, bu barədə də danışaq Nazik bəy. Mənə tez-tez bu sualı verirdilər. Əli Kərimli niyə həbs eləmirdilər? Bəli. Və buna görə həbs eləmirdilər. Niyə həbs eləmirdilər? Buna görə. Görürsüz də aləm dəyişdi. İndi həbs olundu. Bax belə bir sual çıxır ortalığa, özür istəyirəm. Belə bir sual çıxır ortalığa ki, məsələn hakimiyyət Heydər Əliyevin dövründə, 1-ci Əliyevin dövründə bu cür belə deyim, manevr eləyir. Məsələn, Etban Mədova 90-cı illərin sonunda suiqəst tamaşası qurdular. İsa Qəmbərlə Elçivi arasında bir balans yaratmaq üçün. İndi də belə bir fikir var ki, Əli Kərimli ona tutdular ki, İlqar Məmmədovun nüfuzu artıqdır, reytingi artıq, həmin o balansı yenidən bərpa eləsinlər. Bu fikri necə qiymətləndirirsiniz? Əsası varmı? Və gec reytinginiz aşağı düşmüş, ona görə qaldırırlar. Oh, deməli, kimin sağlığına gəlir ki, bu ölkədə, deməli, bu ölkənin rəhbərinin, xüsusən də İlham Əliyevin ürəyindən keçər ki, Əli Kərimlinin reytingi artsın? Onu mən sualı verirəm. Elə bir ağıldan kəmadan varsa da, mənim ona heç bir sözüm yoxdur. İlham Əliyevin mənə hansı münasibətlə yanaşdığını siz bir görmədiniz. Bir dəfə mən adımı çəkmədən keçmiş dövlət katibi haqqında danışanda necə ah çəkdi. İndi o mənim reytingimi qaldırmaq haqqında fikirləşəcək. Yəni, çox absurd bir məsələdir.
Amma məni hər zaman həbs eləməyə cəhdlər olub. Bundan belə də yəqin ki, olacaq. Nə saxlayır onları? İndiyə qədər nə saxlayıb? Bu dəfə də saxladıq. Nə saxlayır? Amma sabahları bəlkə saxlamaz. Qərb amilidir, yoxsa daxil amilidir? Bu saat deyim mən. İki faktor var, açıqın. İki faktor var. Biri ondan ibarətdir ki, bilmirlər ki, dünyanın dəstəyi hansı həddə qədər olacaq. Məsələn, istisna deyil ki... Dünyanın sizə dəstəyi. Əlbəttə, mənim həbsimə ehtirazım hansı həddə qədər olacaq? Əgər mən cəmi iki gün hələ cinayət işi ilə bağlı ittiham olunmadan, həbs olunmağım dünyanın onlarla kütləvi informasiya vasitəsinin diqqətindədirsə, mən indi sizlə müsahibəni başa çatdırıb indi çox nüfuzlu səfirlərlə görüşə gedirəm artıq. Bən. Bütün dünya dəyibsə bir-birinə. İndi təsəvvür edin, birdən cinayət işi olsa, hökumət istəmədən Nobel mükafatı filanı qazandırmaz ki bizə. Deməli, bundan hər şey çəkinirlər. Onlar bilmirlər ki, bu dəstək hansı həddə qədər olar. Məsələn, nə inəyə bilərlər, necə qabağını alarlar? Bunlar tutdular, bunlar tuta bilərlər. O belə kampaniyalar aparırlar, tutmaq olmaz. Niyə tutmaq olmur? Tutarlar. Tutarlar, amma dünya da yığışar, biraz da ciddi şəkildə dəstək verər və elə şəkildə deməli, dünyanın diqqəti cəlb oluna bilər ki, hökumət anlayar ki, bu azadlıqda olanda bundan bizə az təhlükə vardır. Nəinki bu fenomen şişdi və indi bizim üçün daha böyük təhlükədir. Bir, bunu hesablaya bilmirlər axıra qədər ki, bu hara qədər gedər. İkinci də millətin reaksiyasını açıqın. Məsələn, indi mən iki gün saxlanıldım, dəqiq bir monitoringim yoxdur hələlik. Amma mənə məlumat verdilər ki, cəmiyyətin ən müxtəlif kəsimlərinin bir mənalı dəstəyi olur. Məlumat hardan verirsiniz? Partiya daxil, yoxsa kənardan da siz hər halda keçə partiyanın məlumatını rahatlanmamalısınız? Hələ ki, durub desəm ki, indi çox ciddi hər yerdə məlumat almışam, yox. Mən indi neçə bir saatdir filan da çıxmışam, yuyunmuşam, oturmuşam sizin qarşınızda. Amma mən, deməli, məhkəmədən çıxıb, orada məhkəmənin qabağı yolda gəlincəm, 10-15 nəfər yaxın çevrəmdə olan adamlarla, Milli Şura rəhbərliyi ilə, blogerlərlə və partiyamızın funksionerlərlə danışmışam. Və onlar mənə məlumat veriblər ki, mən onlara inanıram ki, onlar mənə niyə yalan məlumat versinlər? Mən bir saatdan sonra özüm sosial şəbəkələrdə baxacam da nə olub. Yəqin bir neçə gün bu məsələni araşdıracaqsınız. Əlbəttə. Amma onlar mənə məlumat veriblər ki, cəmiyyətin dəstəyi bir mənalı olub. İndi baxın. Deməli, həbs eləməyəndə trolları öyrədirlər. Başlayırlar onlar yazmağa ki, bax görürsünüz hamını tuturlar, əlkərini tutmurlar. Bir dənə bunu tapıb deyirlər də. Həbs eləsələr bundan da qurtarır. Açığı mən sizə bir şey deyim Natiq bəy. Bu mövzuna girmişik, qoyun orada deyim. Mən çox rahatam. Bax, bu gün indi oradan təzə gəlmişəm də. Girəndə də məni gördülər, çıxanda da gördülər. Mayın 17-sində ora getməyə də bilərdim, tutulmaya da bilərdim. Deməli, bunun hamısını mən şuurlu şəkildə bilərəkdən bu riskləri eləmişəm. Dəfələrlə indiyə qədər də məni bəlkə 10 dəfədə bir hansımsa müxtəlif cinayət işlərinə cəlb eləməyə çalışıblar. Mən tutulmaqdan çəkinmirəm. Mən buna can atmıram ha. Çəkinmirəm də. Mən heç nə eləmirəm ki, mən tutulmayım. Onu artıq qərar verən. Qərar verən kimdir? Ölkədə əlbəttə ki, İlham Əliyevdir. Qərar verən ölkədə avtoritar rejimdir. Burada nə prokuror, nə daxili işlər naziri, nə prezident aparatında şöbə müdürü müxalifət liderini tutacaq qərarı verə bilməz. Müxalifət liderini tutmaq lazımdır, yoxsa yox, bu qərarı birinci adam verir, bu şübhəsizdir. O da hesablayır, hələlik bugünə qədər ki, hesablaması belədir ki, bugün ona görə mən çöl deyəm ki, o hesabladı ki, içəridə daha böyük problem olacaq. İndi ona görə qərar vermək onun əlindədir. Mən bu qərara təsir eləmək üçün heç nə eləmirəm. Belə bir fikir də var ki, Qərb bu müxalifətin qalmasında da maraqlıdır, iqtidarla qalmasında maraqlıdır. Çünki müxalifət vasitəsilə iqtidara təzyiq edir və onun əsirliklərini qoparır və iqtidar vasitəsilə də müxalifəti bəsləyir. Bu fikirlərin əsası varmı? Natiq bəy, təbii ki, görürsünüz ki, mən... Yəqin siz izləyirsiniz, bu dərsəsdən qarşınıza çıxır. Ay Natiq bəy. Siz siyasətçi kimi cavab verəcəksiniz. Yəqin ki, buna xahiş edirəm səmimi cavab verin. Səmimi, sizə niyə elə gəlir ki, siyasətçi səmimi cavab verməyə? Siyasətçi adına səmimi olmur da. Mən sizə deyim, öz prinsipimi deyim Natiq bəy. Mən müəyyən həqiqətlər ola bilər ki, onları zamanına, yerinə görə onlar barədə danışmaram, susaram. Amma mən yalan danışmamışam, danışmaram da. Heç vaxt. Və mən hesab eləmirəm ki, mənim siyasətçiliyim mənə o imtiyazı verir ki, mən yalan da danışa bilərəm. Mən danışdığımı səmimi danışıram. O başqa məsələ ki, bəzi şeyləri danışmıram. Bütün həqiqətləri demirəm. Amma nə isə deyirəm ki, onu səmimi deyirəm. Natiq bəy, tutaq ki, bu müxalifətdən deməli Qərb razıdır. İstəyir ki, bu müxalifət olsun müxalifət. Mən də istəyirəm ki, elə biz olaq. Hətta deyir, hakimiyyət də razıdır. Okey, laf elə hakimiyyət də razıdır. Qardaş, bu təzə müxalifət olmaq istəyənlərin əlin qolu nətər bağlamışıq biz?
Hə? Nətər bağlamışıq? Hansı meydanı bağlamışıq biz? Hansı markla bir danışığımız var sosial şəbəkədən, onları qovub çıxarmışıq? Onlara Facebook-da imkan vermirik, YouTube-da imkan vermirik, meydanlara qoyub buraxmırıq. Cəhbəsinə çox belə. Necə eləmək olar? Cəhbəsinə çox sərt davranırlar da, belə deyək də. Üzürsəm, açıq deyəndə söylürlər, təhqir edirlər. Belə fikir var da. Mən demirəm, fikir var. Natiq bəy. Razılaşdınız da belə fikir var. Yox, bir dəqiqə. Deməli, Natiq bəy, siz bilirsiniz ki, bu fikir doğru fikir deyil. İndi siz başa düşürəm sizin prinsipiniz ki, siz cəmiyyətdə olan haqlı, haqsız bütün sualları vermək istəyirsiniz. Bəli, bu suallar səhv. Sizin bu hüququza hörmətlə yanaşıram, amma siz də, mən də bilirəm ki, bu yalandır. Mənim də dönə-dönə cəhbəsilərə müraciətim olub. Mən istisna eləmirəm. Bu 10 minlərlə adamın arasında kimsə söyüşləyə bilməz. Söyər. Amma bu bizim siyasi xəttimiz deyil və biz onu görəndə dərhal ya sildiririk, ya cəzalandırırıq. Tutaq ki, amma biz mübarizə aparırıq. Qardaş, bizim bu 10 minlərlə, minlərlə adamın mübarizəsi qalıb kənarda. Deməli, müəyyən adamlar qara piyarla məşğuldur ki, bəs filankəs söyüşlüydü. Hanı? Partiyanı təmsil edən bu qədər insanlar var. Təmsilçilərdən danışılmalı söhbət. Surabi vətəndaşdır. Hirsləndirmirsən, hansısa kobud söz deyib. Mən görən kimi tədbirin görmüşəm, amma görməmişəm. Tutaq ki, bu əsas istiqamət deyil. Amma başqa məsələ var bəy burada. Şuur altısında bunun bu var ki, məsələn, xalq cəbhəsi güclüdür. Tutaq ki, deyirlər bizim haqqımızda. Tökülüşdülər, gəldilər. Qara qrup. Hə, tutaq ki. Və imkan vermədi bizi müxalifət olmağa. Qardaş, sən hələ xalq cəhbəsinin maniyyəsini keçə bilmirsənsə, rəqabətdə onu üstələyə bilmirsənsə və bu zalim hakimiyyətə nətər alternativ olacaqsan, hə? Bu xalq cəhbəsinin qələmindən, dediyi sözündən, iradəsindən başqa iş nəyə yoxdur. Sən bununla yarışa bilmirsən. İndi kim olmaq sir ola bilmir müxalifət, ona üstub deyirəm, ha? Nəsə, ürəyində bir niskil var ki, müxalifət olmaq istəyir, ola bilmir. Bütün acılın yönəldir xalq cəbhəsinin, ənənəvi müxalifətin üstündə ki, bax, mən də müxalifət olmaq istəyirdim, bunlar qoymadılar. Tutaq ki, belə bir özünə təsəlli tapır da. Mən də indi belə adamlara üst tutub deyirəm ki, qardaşım, sən tək müxalifət ol, mən gündüz günorta çağı çırağla müxalifətçi axtarıram ki, bizim çiğnimizdəki hüküm bir hissəsində o götürsün üzərinə. Biz bu rejimin qabağında tək qalmayaq. Niyə biz 17-sində meydanda tək olmalıydı? Niyə bütün partiyaların hərəsi bir tərəfdən şəhidlər xiyabanına gəlməməliydi? Biri 12-də gələrdi, biri 1-də gələrdi, biri 4-də gələrdi. Polis də qalardı orada, giriş çəkə o fikirə də düşməz ki, şəhidlər xiyabanını bağlaya bilərəm. Biz gerçək müxalifəti axtarırıq. Mən şəxsən elə mövqeydə olan hər bir adama dəstək verməyə hazıram. Əli Kərimli hansı müxalifət olunur, gerçək müxalifət olunur? Əlbəttə gerçəyi. Də bunun o əmbiyanı var. Nə vaxtasın, üzr istəyirəm, son yekun. Nə vaxtasın belə davam edir, Zəli bəy? Biz adətdə bizim təkrarlanma bir təkrarçılıq davam edir. Biz 25 ildir. Bu da Facebook belə deyə də sualdır. Nə vaxtasın belə başa düşdü. Natiq bəy. Burada deməli bunu etiraf eləmək lazımdır. Özünün də məsuliyyəti var da bu məsələ. Var, var, amma başqa məsələ var bu. Etiraf eləmək lazımdır ki, hakimiyyətin bəzi texnologları var ki, onların başı işləyir. Yəni biz öyrəşmişik ki, hökumət düşərgəsində savadsız adamlarda əksəriyyət. Bəli. Amma bəlkə də görünən pozisiyalarda yox, amma müəyyən texnologlar var. Onlar məsələn müəyyən tezislər atırlar ortalığa, o cümlədən xüsusi xidmət orqanları vasitəsilə. Baxın, bir ölkədə 25 ildir hakimiyyət dəyişmir. Ata oğula ötürür. Hakimiyyət bölgüsü aradan qalxıb, parlamentarizm yox, məhv edilib, mətbuat məhv edilib, seçki məhv edilib, bələdiyyə məhv edilib, bütün hakimiyyət bir əldədir, ölkə 14-15 dünyanın diktaturası ilə bir sıradadır, amma o DTX-nın göndərdiyi tezis sosial şəbəkələrdə 5-10 nəfər tərəfindən tirajlanır ki, müxalifət günahkardır ki, 25 ildir bizdə azadlıq yoxdur. Yox, müxalifət o mənə də günahkardır ki, 25 ildə siz də yetişdirərdiniz də gənclərdən, harici oxumağa göndərərdiniz. Nəsə bir variantlarla da, bir də deyirlər. Radik bəy, aydın. Bax, 25 ildə, tutaq ki, biz bacardıqlarımızı eləmişik. Nədir bu bacardıqlarımız? Onlarla miting eləmişik, yüzlərlə adam həbs olunmuşuq, seçki saxtakarlığını ifşa eləmişik. Axırıncı seçki saxtakarlığında biz neçə faiz seçki saxtakarlığı ortaya qoyduq? 58 faiz iştirak elədiyimiz sonuncuda. Yeni-yeni gənclər bizim yolumuza gəlirlər də hara gedirlər ki? Mən iddia edirəm ki, bugün xalq cəbhəsinə qoşulan qədər gənc heç yeni Azərbaycan partiyasında yoxdur. Heç bir partiyada yoxdur. Bizi seçirlər. Amma biz, qardaşım, tutaq ki... Reaksiyonlar deyə bizi seçirlər. İndi göz qabağındadır da hər şey. Hər şey göz qabağındadır. Natiq bəy. Amma başqa sözünün canı var. Onu deyim, yekunlaşdıraq. Deməli, mən yekunlaşdırmalıyam. Tutaq ki, həmin bax o 5-10 nəfər yayır ki, 25 ildə hakimiyyət dəyişikliyi olmuşsa, bu məsuliyyəti müxalifətdədir. İndi mənim iki dənə sualım yaranır orada. Bir, əgər
Azərbaycanda 25 ildə hakimiyyətin dəyişməməsinə görə Əl-Kərimli və digər real müxalifətçilər günahkardırsa, Qazaxıstanda kim günahkardır, Özbəkistanda kim günahkardır, orada müxalifət hakimiyyət olmamışdır, orada heç bir hakimiyyət olmamışdır, yox, orada Əl-Kərimli dövlət olmamışdır. Nə dəxli var, siz bir mərhələ çəkirsiniz. Rusiyada, yaxşı Rusiyada, Rusiyada, Rusiya imperiyası böyükdür. Yox, Natif bəy, 8 il demokratlar hakimiyyətdə olmuşdular, 8 il. İndi Navalny günahkardır, oradakı deməli, yaranmış o 18 illik avtoritarizmə görə. Navalny özünü də bəyənmirlər, çünki bu adam Ukrayna Krımı Rusiyanın ərazisi sayılır. O başqa söhbət, Natif bəy, biz mövzuları qarışdırırıq. Deməli, 18 ildir Rusiyada demokratik seçki keçirə bilmirlər. O cür mədəni millətdir, böyük təcrübəsi var və s. və ilaxır, elmi yükü var, etiraf eləmək lazımdır. Hətta günü bu gündə, ziyalı elitası. Elitası var. Günü bu gündə Rusiya mediası bizə baxanda çox azaldır. Elə deyil. Amma indi orada dəyişikliyin olmamağına görə günahkar kimdir? Müxalifət yoxsa iqtidar? Və necə olur ki, sözümün canı var. Necə olur ki, bütün dünyada bu diktaturalara görə diktatur günahkardır. Azərbaycandakı diktaturaya görə Əl-Kərim günahkardır. Bu nə qədər absurd olar. İnandırmaq lazımdır. Bu qədər absurd olar. Cəmiyyəti və qəlbi inandırmaq məsələsi olar. Natiq bəy, mən hər fürsətdə görürsünüz ki, heç bir sualdan qaçmıram. Ən absurd suala da ətraflı cavablar verirəm. İnanmaq və başa düşmək istəyənlərin hamısına da bunu izah edirəm. Amma şuuru şəkildə, Allah rəhmət eləsin, bəyin sözü var deyə, deyir, sən nə çalırsan çal, mən heyva gülü oynayacaq. İndi o nə çalırsan çal, heyva gülü oynayacaq bir qrup adamı boş vermək lazımdır. Biz ümumi xalqın ovqatına baxmalıyıq. Xalqın ovqatı necədir? Mən sizə tam bir mənalı deyim. Xalqın ovqatı belədir ki, Azərbaycan hakimiyyəti xalq nəzdində dəstəyini və legitimliyini itirib, sadəcə qorxu var hələlik, o qorxu indiki ətarəti saxlayıb, status quo-nu saxlayıb. Azərbaycan xalqı hansı vaxt qorxusuna qalib gəlsə, qorxusuna da qalib gəlmək bilirsiniz necə olacaq? Ya acıqlanacaq, çox hirslənəcək. Hirslənəcək, yadından çıxacaq qorxusu, böyük bir ədalətsizliyin nəticəsində və s. Yaxud da haradansa motivasiya alıb, qorxusuna qalib gələcək. Qorxusuna qalib gələndə bu rejim tarixə qovuşacaq və bu günlər, bax belə, DTX-nın mətbəxindən çıxan tezislərlə xalqın başını qatıb, əsas mübarizədən yayındırıb, hökumətlə mübarizə əvəzinə, müxalifətlə mübarizəni önə çəkən insanlar o zaman utanıb yoxa çıxacaqlar. Onda kimi seçməsinin əhəmiyyət olmayacaq da? Əlbəttə, xalq seçəcək, dəyişəcək hakimiyyətlər. Bu hakimiyyət keçsin, avtoritarizm, sistem. Ondan sonra yerində demokratiya gələcək və heç kim hakimiyyəti özəlləşdirə bilməyəcək. Bu rejimə son qoyan xalq başqa birisinin hakimiyyətə əl qoymasına imkan verməyəcək. Təşəkkür edirəm sizə. Hörmətli Meydan TV-nin tamaşaçıları, bu günlər biz Sabahı rayon məhkəməsinin qərarı ilə 2500 manat cərimə olunaraq və məhkəmə zalından azad olunan AXCP sədri Əli Kərimli ilə müsahibə aldıq. Təşəkkür edirik. Çox sağ olun.